Xoş gəldiniz. Əziz izləyicilərim, mən bir problemlə rastlaşdım, belə demək olarsa. Problem deyil, cüzi bir şeydir. Yəni, pendirləri alandan sonra, yəqin ki, mən duzunu az elədim və amma elə də çox az eləməmişdim. Yumurta içində çölə qalxırdı. Bilmirəm, pendirmi belə alındı, yoxsa hər nəysə. Pendirim yumuşaq alındı. Evdəkilər xoşlamır yumuşaq pendiri. Neyim, necə eləyim, axı pendiri tullamaq olmaz. Və ağlıma bir fikir gəldi. YouTube-da baxmışdım, belə saçaq pendirlər necə düzəldilər. Amma beləsindən saçaq pendir düzəltməyi bilmirdim. Fikir gəldi beynimə ki, bəlkə mən bunu onlar kimi eləyim. Ancaq, deməli, videoda verilən kimi elədim, alınmadı məndə. Deməli, onlar isti suya qoyurlar, ancaq bu pendiri yox. Ayrı bir pendir eləmək istədiklərini. Belə qərara gəldim ki, yəqin bunun içində su çoxdur. Deməli, bəlkə mən bunu isidim, bu pendiri. Və bir tavaya qoyub başladım isitməyə bu pendiri. Ancaq bunları əzmək lazımdır. Əziz izləyicilərim, inanmayasınız, çox gözəl pendir alındı. Uşaqlar da yaxşı yedilər. Çox sevindim ki, heç bir şey körlanmadı. Həm də bu pendir tanışdan aldığımıza görə çox gözəl dadır. Mağazalardakı saçaq pendirlərdən qat-qat yağlıdır. Yağlı alınacaqdır. Bu qədər mən özüm çəkdiyim üçün biraz çətindir. Mən bunu əzim, sonra çəkib sizə göstərəcəm. Baxın, əzdim, yaxşıca əriməyə başlayır. Siz də yaxşı əzin ki, bu ərisin. Görürsünüz, suyu çıxır. Suyu niyə çıxır? Çünki biz pendiri axı suya qoymuşduq. Həmin suyu çıxır. Bu suyunu süzəcəyik, bunlar yaxşı ərisin. Suyunu atmaya da bilərsiniz. Çörək pişirəndə, yoğuranda xəmrin içinə qata bilərsiniz. Gördüyünüz kimi suyunu süzdüm. İndi əlimi soyuyandan sonra, biraz soyuyandan sonra, yəni ilıq-ilıq əlinizdə oynatmalısınız bunu. Bax, beləcə qatlayırsınız. Çoxlu qatlar əmələ gəlir. Baxın, belə bir şey elədim, əlimdə əzdim. İstəyirsiniz, lap çox əzib, belə jqut kimi eləyə bilərsiniz. Mən belə elədim. Bayaq ki, uzun eləmişdim, necə deyərlər, ip kimi belə. Sonra xırdaladım bunu. Ancaq bunu belə elədim, görün belə necə alınacaqdır. Sonra bunu kəsirəm. İsti havada eləyəsinizsə, indi qışdır deyəni, mən bunu soyuq suya qoymadım. Yəni,
Podnosun özü soyuqdur. Amma isti havada eləsəniz, mütləq bu pendiri soyuq suyun içinə qoyun ki, biraz soğusun. Baxın, hələ tam soymuyubdur. Siz bunu xaldinika qoya bilərsiniz ki, tam soysun. Mən göstərməkdən ötürü. Baxın, necə til-til ayrılırlar. Biz bayaq pendiri niyə görə qatladıq? Çünki bu qatlar əmələ gəlsin deyə. Soyusa daha da qatları yaxşı olacaqdır. Görürsünüz, sarı rəngdədir. Deməli, çox yaxşı pendirdir, yağlıdır. Bayaq elədiyimə baxın. Bayaq dedim ki, bayaqkini mən, necə deyərlər, belə uzun, belə nazik, qalın iplər olur. Bax, elə elədim, sonra araladım. Ona görə belə alındı uzun-uzun. Bunlar isə gödək bir də qalın. Baxın, necə eləyəsizsə siz. Əsas bildik. Yumuşalmış pendiri necə saçaq pendiri eləmək olar. Əziz izləyicilərim, qoyun bunu da belə mağazada satılanlar kimi nazik. Həm də duzu da yerindədir, mağazada satılanlar kimi çox duzdur deyil. Belə. Mağazalarda satılan pendir kimi. Bilərim, bugün dərsən mənə nəsə olubdur. Evrikalar yaradıram. Elə bilirəm ki, mən Holland pendirin üsulunu da tapdım. Necə edirlər? Yenə həmənki kimi pendirimizi əridirik. Həmənki kimi suyunu süzürük. Bunu elə qatlamayacağım, bunu eləcənə qoyacağım, süzüb eləcənə saxlayacağım. Eləcə süzüb saxlayacağım, qatlamayacağım. Qoy qurusun.
Əziz izləyicilərim, indi bunun suyunu bərk üstündən ağır şey qoya bilərsiniz. Mən az elədim yoxlamaqdan ötürü. Beynimə fikir gəldi ki, Holland pendiri qurudur axı. Bu da həmin quru pendir kimidir. Mən 4 bucaq eləyirəm bunu. Daha sonra bunu sürtkəncdən keçirəcəm. Bunu xaladelnika qoyun, amma suyu çəkilsin sonra. Yaxşı alınarsa istifadə edəcəm belə. Pizzaların üstünə, yeməklərin üstünə sürtkəncdən keçirib. Mənə elə gəlir, düzgündür. Çünki Holland pendirində mənə elə gəlir, su yoxdur. Ona görə o elə bərk olur. Baxın, mən bunu oxşatdım. Baxın, bərkliyinə. Su yoxdur. Holland pendiri də bunun kimidir. Görə necə alınacaqdır. Qurusun. Dediyim kimi, üstündən ağır bir şey qoyub, bir qaba qoya bilərsiniz ki, suyu tamam süzülsün. Və yaxud da belə əlinizdə. Bu da Holland pendirimiz. Da suyudur. Saxlayıram. Xəmirin içinə qatacağım çörək pişirəndə. Suyu da yağlıdır. Çünki mağaza pendiri deyil, yağı alınmış pendir deyil. Kənd pendiri də əsl yağlı pendirdir. Aparım indi bunu xaladelnika qoyum. Sonra sürtkəşdən keçəcəm, baxarıq. Əziz izləyicilərim nə alınacaqdısa. Görürsünüz, bu çox yağlı olduğuna görə mağazalardakı nətər belə pışını durur. Amma bunlar yağlı olduqlarına görə yatırlar. Mənə elə gəlir. Deməli, bunlar yaxşıdır, dadlıdır, qəşəngdir. Rəngi də getdikcə saralır. Çünki içində yağı çoxdur. Bunu boş qaba qoyun. Biraz da üstünə limon suyu sıxın, belə dadacaqdır. Siz də dənəyin, varsa elə pendir evinizdə. Budur, əziz izləyicilərim. Görürsünüz, Holland pendirimiz necədir. İndi bunu... Mən tələsdim sizə göstərməyə, yəni yarım saat keçdi, xaladelnika qoydum soyuducuya. İndi sürtkəcdən keçirək görək necə alınır. Belə mən sürtkəcimin gözü balaca olduğu üçün belə xırda alındı. Gözü yekəm, sürtkəcdən keçirsəniz lap qəşəng olar. Belə siz deyin. Əziz izləyicilərim, çox sevindim bu üsulu tapdığım üçün. Sizinlə də bölüşdüm ki, siz də faydalana bilərsiniz. Videomu bəyəndinizsə, like verməyi və abunə olmağı da unutmayın. Maraqlı idisə, paylaşsanız çox sevinərəm. İzlədiyiniz üçün təşəkkür. Hələlik, yeni videolarımı gözləyin.